Xalqımızın ən çox sevdiyi içkilərdən biri çaydır. Çayçılıq sənəti mənə hələ dədə babamdan qalıb. Amma bir müddət problem yaşamalı olduq. Bu da ki, su problemi idi. Suyu əlindən daşıyırdıq, maşınlarla alırdıq. Bu da bizim büdcəmizə ziyan vururdu. Müştərilərimiz də ki, narazı qalırdı. Amma indi suyumuz 24 saat gəlir. Sağ olsun, Asiya İnkişaf Bankı. Biz də razıyıq, müştərilərimiz də.